Naxçıvan Muxtar Respublikasının stadionunda ümummilli lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümünə həsr olunan Heydər Əliyev Kubok uğrunda futbol üzrə turnir başa çatıb. Neftçala komandası turnirin qalib adını qazanıb. Naxçıvan Muxtar Respublikasında ilk dəfə olaraq ümummilli lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümünə həsr olunan futbol turniri start götürüb. Yarışda 4 komanda qalib adı uğrunda mübarizə aparır. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin, Futbol Federasiyasının və Azərbaycan Peşəkar Futbol Liqasının birgə keçirdikləri turnirdə Azərbaycan 1-ci divizyonunun qalibi Neftçala, həmçinin bu liqada çıxış edən MOIK, Şərur Spor və Naxçıvanın Araz Naxçıvan komandaları 1-cilik uğrunda meydana çıxıblar. Keçirilən ilk görüşlərdə meydanda Araz Naxçıvan və Neftçala komandaları mübarizə aparıb. Görüş Neftçala təmsilçisinin 3-0 hesablı qələbəsi ilə başa çatıb. Digər qarşılaşma isə Şərur Spor və MOIK komandaları arasında baş tutub. Bu görüşdə də qələbə qazanan MOIK final adlayıb. Mayın 27-sində keçirilən 3-cülük oyununda Araz Naxçıvan Şərur Sporla üzə gəlib. Penalti seriyalarında üstünlük əldə edən Şərur Spor bürünc medallara sahib çıxıb. Final görüşündə isə MOIK və Neftçala komandası qarşılaşıb. Görüşün taleyini bir qol həll edib. Bu qələbə nəticəsində turnirin qalibi adını Neftçala komandası qazanıb. Bu turnirin keçirilməsi sevindirici haldır və mən də bugün özümü xoşbəxt sanıram ki, bu turnirin finalına özümü çatdıra bildim və fəxr duyuram ki, mən də şərik etdim. Doğrudan da bu turnir çoxda keçirilməli idi. Artıq demək olar ki, Azad müəllim ilk adımını atdı və düşünürəm ki, bu turnir davam etməlidir. Bunu bir ənənə olaraq ömürlük qeyd eləməliyik. Xatirə turniri ənənəvi olaraq hər il keçiriləcək. Bəhruz Musayev, Naxçıvan.